inzibati binaların ərazisində olan bizim posterlər müşahidə kameralarının altında olmasına baxmayaraq cırılır və heç kim də buna baxmır. Deputatlıqdan namizəd Emil Məhsimli və Zahar Rövşənli Mərkəzi Seçki Komissiyasından 27 saylı sabunçusu 2-ci seçki dairəsində şikayət ediblər. Onlar bildirirlər ki, Yeni Azərbaycan Partiyasının namizədinin görüşlərinə inzibati resurslar cəlb olunur. Emil Məhsimli bildirir ki, məntəqələrdə seçkini saxtaşarlaşdıracaq bir sıra amillər var ki, bu problem də həll olunmur. MSK-ya gəlməyimizdə problem yap tərəfindən namizədliyi irəli sürülmüş, Salahzadə qalib. Göründüyü qədər ilə burada şəkillərdə də var bizdə materiallar hamısı sosial şəbəkəsinə götürülür. Balaxanlının bələdiyyə sədri, orada digər müvafiq şəxslər var ki, icra hakimiyyətinin nümayəndələridir. Bunlarla bərabər təbliğat təşviqat dönəmində işlək ediblər və yerli sakinlərlə görüşürlər. Bizim bugünkü bu gün bura gəlməyimizin səbəbi həm bununla bağlı şikayət verməyimiz və bundanla başqa ərazimizdə olan başqa problemlərimiz var məntəqələr tərəfindən qeydiyyatsız insanlara bildirişlər paylanılır, sandıqların yarıqları normadan artıqdır və səslərin sayılması zamanı müşahidə kameraların olmadığı yerlərdə seçki məntəqələri yaradılıb. Yəni, problemlər çoxdur da bu problemlərində ki, bildirmək üçün MSK-ya yaxınlaşmışlar. Qanun pozuntuları bizim posterlərə, yəni inzibati binaların ərazisində olan bizim posterlər müşahidə kameralarının altında olmasına baxmayaraq cırılır və heç kim də buna baxmır. Dairə Seçki Komissiyasına müraciət etmişik. Bundan başqa məntəqə sədrləri tərəfindən yenidən dediyim kimi qeydiyyatsız əhaliyə bildirişlər paylanır və bu bildirişlərin nə üçün paylandığını soruşanda yəni bir səhv də etmişik deyir. Bundan başqa heç bir şey. Görünən odur ki, 9 fevral günü bildirişləri paylanılmış şəxslər seçkiyə cəlb olunacaq və onların qeydiyyatı yoxdur. Bu da ki, 9 fevral parlament seçkilərinin şəffaflığını çölcə altına qoyur. Deputatlığa digər namizəd Zahar Rövşənli isə bildirir ki, onun posterləri cırılır. 39 məlumat lövhəsində öz təbliğat posterini yapışdırsa da, 35 məlumat lövhəsində onun posterləri cırılıb. Biz 27 saylı sabunçu 2-ci seçki dairəsindən gəlmişik bura şikayət ərizəsi verməyə. Deməli, bizim dairədən bir namizəd Salahzadə Əlabbas. Bildiyimiz kimi Balaxanlı bələdiyyə sədri və bir neçə vəzifəli şəxslə birlikdə əraziyə çıxaraq görüşlər keçirir. Bu da yəni qanun pozuntusu olduğu üçün biz gəlmişik şikayətimizi Mərkəzi Seçki Komissiyasına bildirək. Bizə hələ ki gözlədirlər bunu. Belə deyək, 27 saylı sabunçu 2-ci seçki dairəsində demək olar başdan ayaq hamısı qanun pozuntusudur. 39 məntəqə var. 39 məntəqənin mən 39-una da posterlərimi yapışdırmışdım. İndi ərazidə görüşlər keçirəndə biz baxırıq ki, demək olar ki, 39 məntəqənin biri, 35-ində bizim posterlərimiz hamısı yoxdur, cırıb atıb.